Tarix bir zaman ardıcıllığıdır. Təcrübə mükəmməlləşmə ardıcıllığı. Uzun illər boyu necə əziyyətlərdən keçə-keçə günümüzə kimi gəlib çıxan bir şey təsəvvür edin. Sadəcə bir məqsədlə. Hər zaman dilimində mükəmməl olmaq. Dostlarını onların çətin günündə yalnız buraxmamaq. Onları qorumaq. Ən ağır şəraitdə qorumaq. Onlara daha uzun ömür bəxş etmək. Onları qazandırmaq, onlarla qazanmaq. O əsrlər də öz əməlinə sadiqdir. Avtomobil tarixi boyunca ilk gündən o dostları ilə birgə idi. Artıq sadəcə Almaniyada deyil, dünyada da ənənəvi keyfiyyəti qoruyur. Alman yağ tarixi onunla başlayır. Əsrlər boyu Alman yağının keyfiyyət nişanı. McQueen, yaşayan tarixə güvən.